Sabahtan hususi karantin rejimi dövründe hususi təyinatlı, o cümleden təcili tibbi yardım, qəza bərpa, xilas edici, kənd təsərrüfatı, sosial xidmət məqsədli, habelə yük daşıyan avtomobillerin hərəkəti istisna olmaqla rayonlar arası ve şehirler arası nəqliyyat hərəkəti tam dayandırılacak. Report haber verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Belə ki, 29 Mart saat 00:00'dan itibarən xüsusi karantin rejimi gücləndirilib. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunun hüdudları daxilində hərəkət sərbəstdir.